Saray qəsəbəsi 2.2 sotda 4 otaqlı həyət evimizi təqdim etməyə gəlmişik. Evimiz 7 daş kürsüdədir. Ümumi kvadratı 110 kvadratdır. Gəlin evin içərisi ilə tanış olun. Bura bizim evimizin içərisidir. Gördüyünüz kimi tam təmirli. Mətbəxdir. Mətbəx kifayət qədər böyük genişliyə malikdir. Mətbəxlə üzbəüz bizim qonaq otağımızdır. Zəhmət olmasa yaxınlaşın. Vitraj pəncərə ilədir evlərimiz. Kombinin xətləri çəkilib. Bura bizim bir yataq otağımız. Bura bizim sanitar qovşağımız. Və bura bizim növbəti yataq otağımız. Gördüyünüz kimi otaqları, mətbəxi, dəhlizi hamısı genişdir. Və bizim sonuncu yataq otağımız buradır. Dediyim kimi məlumatlar evin 2.2 sotda 7 daş kürsülü, fundament 40-ın 40-a beton, kəmər 40-ın 20-yə beton, qiymət 85 min manat deyilir.